Kürdəmirdə bıçaqlanma hadisəsi baş verib. Reportun Yuxarı Şirvan Bürosunun məlumatına görə hadisə Xırdapay kəndində qeydə alınıb. Belə ki, rayonun Şıxımlı kənd sakini 32 yaşlı Qurbanov Ramazan Çingizoğlu mübahisə zəminində Kürdəmir sakini 40 yaşlı Əsədov Ruslan Mövsümoğluna bıçaqla xəsarət yetirib. Ağır xəsarət alan Əsədov elə hadisə yerindəcə dünyasını dəyişib. Onun meydi müayinə edilmək üçün Səhiyyə Nazirliyinin tibbi ekspertiza və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə təhvil verilib. Hadisəni törədən Qurbanov Kürdəmir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılıb. Faktla bağlı araşdırma aparılır.